Dəmir yumruq abidəsi ilə bağlı da mənim sualım. Sosial şəbəkələrdə dəmir yumruq abidəsinin güclü reaksiyadan sonra bu abidə yığışdırıldı. Və sizcə dəmir yumruğu gülüş obyekti edən nələrdir və sizcə dəmir yumruq əslində post müharibə Azərbaycanında nələri ört-basdır etməkdən ötürü? Açıq etiraf eləmək lazımdır ki, bu haqqında danışılan dəmir yumruq abidəsinə xalqın o belə deyək, gülüşlə, lağlağı ilə, sarkazmla olan münasibəti təkcə bu qoyulmuş heykəlin uğursuzluğu ilə bağlı deyil. Əslində, Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyətinin, şəxsən İlham Əliyevin, Azərbaycan əskər və zabitlərinin haqqına girməsinə etiraz edilir. Bilirsiniz, bu təbliğat, dəmir yumruq təbliğatı elə aparıldı ki, bu konkret olaraq İlham Əliyevin təbliğatına yönəldildi. Yəni, bir var ki, Azərbaycan ordusunun əskər və zabitləri təbliğ olunsun. Dəmir yumruq da onların yumruğu kimi təbliğ olunsaydı. Belə bir sarkazmla, belə bir lağlağı ilə o qiymətləndirilməz. Amma İlham Əliyev hər vəclə çalışdı ki, Azərbaycan əskər və zabitinin bu hərbi zəfərdəki rolunu kiçiltsin, özünün şəxsi rolunu böyütsün. Bax, bu etirazın alt qatında, şuur altısında yatan Azərbaycan cəmiyyətinin bu haqsızlığa etirazı idi. Azərbaycan cəmiyyəti bu yolla İlham Əliyevin əskər və zabitlərimizin haqqına girməsinə etirazını ifadə elədi. Çünki əslində bu hərbi zəfəri qazanan həmin bizim 3000 şəhidimiz, 12000 nəfər ağır yaralımız, minlərlə yüngül yaralılar və 100 minin üzərində müharibə veteranları idi. Məhz onların mərdliyi, şücaəti, canlarından keçməsi sayəsində bu hərbi zəfər qazanılıb. Amma çox təəssüf ki, dediyim kimi, İlham Əliyev bunu daha çox özünün adına yazmağa çalışdı və Azərbaycan cəmiyyəti də bu yolla, həmin o dəmir yumruğa ironik münasibət ortaya qoymaqla əslində İlham Əliyevin siyasətinə etiraz elədi. Əgər əskərin dəmir yumruğundan söhbət getmiş olsaydı, heç kim buna etiraz edəməzdi. Biz axı hamımız şahidik. İkinci Qarabağ savaşı günlərində, o zaman ki meydanda bizim əskər və zabitlərimizdə, Azərbaycanda kimsə varmı Azərbaycan ordusuna qarşı çıxsın, kimsə varmı Azərbaycan əskərini qucaqlamasın, onun haqqını verməsin. Bu məsələdə bütün Azərbaycan birləşir. Əgər təbliğat həqiqətən də Azərbaycan əskərinin üzərində qurulsaydı, bu təbliğat parçalayıcı yox, birləşdirici təbliğat olardı. Baxın, bizim yaşlı nəsil bilməsə də, yaşlı və orta, daha doğrusu gənc nəsil bilməsə də, yaşlı və orta nəsil yaxşı xatırlayır. Sovet İttifaqında bir əskər kultu yaradılmışdı. İkinci Dünya Müharibəsindən, o zaman bizə deyirlər Böyük Vətən Müharibəsi. O müharibədən sonra, demək, atsız əskər fenomeni yaratmışdılar. Hər yerdə heykəllər qoyulurdu həmin o atsız əskərin şərəfinə. Çünki milyonlarla sadə Sovet insanı bu savaşda həlak olmuşdu. Heç o çoxsunun da qəbri də bilinmirdi. Harada onların həlak olduğu da bilinmirdi. Ona görə də həmin o atsız əskərlər üçün, yəni simvol olaraq Sovet əskərinə abidələr qoyulurdu hər yerdə. Və o bütün Sovet xalqını o zaman üçün birləşdirici faktor idi. İndi məsələn, biz təsəvvür eləyək ki, İlham Əliyev öz şəxsi rolunu qabartmadan savaşdan sonra Azərbaycan əskərinin abidələrinin qoyulması üçün bir kampaniya başlasaydı. Həmin Şuşada Azərbaycan əskərinə yaraşan bir yaxşı bir abidə ucaldılsaydı. Başqa şəhərlərimizdə Azərbaycanın xilaskar əskər abidələri qurulsaydı. Şuşa fatihlərinə abidələr qurulsaydı və təbliğat da onun üzərində getsəydi ki, baxın, Şuşanı az qala yalın əllə, kiçik çaplı silahlarla azad eləyən bizim qəhrəmanlarımızın, bizim baş tacımız, bizi bütün zamanlarda başımızı uca eləyəcək oğullarımız, onların təbliğatı getsə, kim ona qarşı çıxacaq? Çox da məsələn yüksək təhsili olmayan, bəzilərinin, valideynlərinin dediyi kimi, bəlkə də birinci dəfə təzə paltarı əskər gedəndə geymiş, həmin o sadə ailələrdən çıxmış insanlar o cür fədakarlıqla getdilər savaşa. Bir nəfər də fərarilik eləmədi, canlarından keçdilər, amma torpaqları azad elədilər. Həmin əskərin şərəfinə abidələr ucaldılsa, həmin əskərin
təbliğatı geçsə, bu millət əlbəttə birləşdirər. Heç kimdə ürəyinə gəlməz, vicdanı yol verməz ki, ona sarkazımla yanaşsın. Yəni, o cümlədən, hətta yumruqdursa yumruq, silahçısa silah, əskərə müncər edilsəydi, əskərə şamil edilsəydi, kimsə ona gülməzdi. Hətta abidə biraz yöndəmsiz çıxmış olsaydı, abidə də indi uğursuz olur, uğursuz olur. Amma bu etirazın səbəbi, alt qatda yatan etiraz bu idi ki, bütün Azərbaycan xalqı şahiddir ki, Azərbaycan hakimiyyəti, İlham Əliyev, həmin o qələbəni Azərbaycan əskərinin zabitin əlindən alır, özünə bağlayır, öz təbliğatını aparır. Və buna etirazdır bu. Bax, bunu xüsusi olaraq vurğulamaq istəyirəm. İndi heç olmasa fərqində olsun İlham Əliyev ki, söhbət təkcə bir abidənin uğursuzluğuna gülməkdən getmirdi. O ironiyalar, o sarkazmlar, onu gördüyümü deyirəm ki, bu təkcə bir abidənin uğursuzluğu ilə bağlı deyildi. Bu aparılan insanların haqqına girmək siyasətinə etiraz idi bu. Ona görə də bax, birinci bunun altını mən cızmaq istəyirəm. Səbəb bu idi. Azərbaycan hakimiyyəti indi heç olmasa dayansın. Baxın, bu yaxınlarda mən bu barədə bir yazı da yazmışdım. Ukrayna çox-çox özündən güclü bir dövlətlə, dünyanın ikinci ordusu ilə savaş aparır. Böyük bir əraziləri Rusiya tərəfindən işğal olunmuşdu və minalanıb, dağıdılıb şəhərləri. Savaşa-savaşa, dağılmış iqtisadiyyatla bu yaxınlarda şəkilləri yayılmışdı. O, bizim o Xocalı kimi darmadağın edilmiş, mülki insanların qətliyama məruz qaldığı Buça şəhərinin şəkilləri vardı və mən onu öz Facebook səhifəmdə paylaşdım. Gözəl tikiblər yenidən, savaşa-savaşa. Minadan təmizləyiblər, binaları təzədən tikiblər, abadlıq yaradıblar, bütün sakinləri köçürdüblər. Və tək Buça deyil. Deməli, Ukraynanın onlarla şəhəri, yüzlərlə, bəlkə də minlərlə yaşayış məntəqəsi savaş gedə-gedə minalardan təmizlənib, savaş gedə-gedə ora insanlar, yüz minlərlə insan didərgün düşdüyü evinə, eşinə qaytarılıb və heç yerdə siz Zelenskinin dəmir yumruğundan əsər alamət görə bilməzsiniz. Nə Zelenski özünə rəva görür ki, Ukrayna xalqının bu böyük hərbi zəfərini öz adına yazsın, nə də Ukrayna xalqı buna icazə verməz ki, onun əskər və zabitləri qanı, canı bahasına hərbi zəfər qazanırlar, onu bir adam mənimsəsin. Amma Azərbaycanda biz nə görürük? Həm də buna etiraz var, bilirsinizmi? Azərbaycanda biz onu görürük ki, 2 il yarımdır torpaqlar azad edilib, həmin o minlərin, on minlərin axıdılan qanının sayəsində torpaqlar azad edilib, sonra nə olub? Paşa Holding gedib yerləşib ora, digər, belə deyək, sahman, yaxın oliqarxların holdingləri gedib yerləşib ora, biri Bravo tikir, biri otel tikməklə məşğuldur, biri agro holding yaratmaqla məşğuldur, biri tikinti monopoliyasını götürüb üzərinə, biri yol monopoliyasını götürüb üzərinə. 6,6 milyard pul gedib, ortada heç nə yoxdur. 6,6 milyard. Hələ Qarabağlılar ora qayıtmayıb. Nə ilə məşğuldurlar? İlham Əliyev nəzarətə götürüb ki, Zəngilan rayonunda mütləq kongres mərkəzi olmalıdır. Özü də 2,2 hektar sahədə. Hələ Zəngilanda yaşayan yoxdur. O kongres mərkəzinə də insanları nə ilə daşıyacaqlar? Təyyarələrlə, deməli, Füzuli aeroportunu, Zəngilan aeroportunu bu məqsədlə istifadə edəcəklər. Deməli, istifadə olunmayan aeroportlar, istifadə olunmayan otellər, istifadə olunmayan, indidəndən hələ heç kim yox, gedib Rusiyadan çoxlu sayda yangın söndürən maşınlar, təcili yardım maşınları alıblar Rusiyaya kömək məqsədi ilə. İnsanlar bunu görür. İnsanlar bunu görür ki, biz o müqəddəs amalla bizim övladlarımız, bizim qardaşlarımız gediblər, canlarını qoyublar. O torpaqları azad ediblər. Hamı düşünüb ki, Azərbaycan dəyişəcək. Daha əvvəlki kimi olmayacaq. Amma bunlar yenə öz korrupsiya əməllərində, yenə buna da əlavə bir imkan kimi baxırlar. Mənim yadımdadır. İndi çoxları xatırlayacaq mən deyəndə. O zaman hələ torpaqlar işğal altında olanda adamlar sarkazmdan deyirdilər ki, nə deyirsiniz ki, torpaqlar azad olunsun? Torpaqlar azad olunacaq, oliqarxlar arasında bölüşdürüləcək. Əziz həmvətənlər, hörmətli izləyicilər, sizə müraciət edirəm. Yadınıza gəlirmi? Belə uzaq görən söhbətlər o zaman gəzirdi hələ. Hələ 2-ci Qarabağ savaşından əvvəl çox adam deyirdi ki, siz baxarsınız, həmin o Şuşa, o gözəl torpaqlarımız, düşmən tapdağında olan torpaqlarımız azad olandan sonra oliqarxlar arasında bölüşdürüləcək. Bütün bu bədbin proqnozlar özünü doğrultdu. Gündüz qalxıb insanları hiç sayı salan yoxdur ki, yüz minlərlə insanın yaşadığı 620 kəndi bərpa eləmək fikrində deyirlər.
Yaxşı mümbit torpaqları varmış həmin kəndlərin. Lazımdır bunların agroholdinglərinə. İnsanlar bu münasibəti görür. Yəni, bir tərəfdən, əgər müharibədə döyüşüb canı qanı bahasına igidlik göstərmiş hərbçinin haqqına girilirsə, onun 80 manatla başını aldadıb bu tərəfdə milyardları mənimsəyirlərsə, o bir tərəfdən də həmin o yurd yuvasına dönəcək yüz minlərlə Qarabağ sakini yenə də qürbətdə yaşayır. İndi də onun torpağını hazıra nazirlər əkirlər, becərirlər, satırlar, pul qazanırlar, faydalı qazıntılarından örüş sahələrinə qədər hər şeydən qazanırlar. Qarabağ sakinləri də qalıblar, onların heç çörək pulusunun demək indeksləşdirilməsini də həyata keçirmirlər. Çox maraqlıdır. Deməli, ötən il olan o 30-40%-lik inflyasiyaya görə bilirsiniz ki, bir sıra sahələrdə 10-15%-lik müavinətlərin, pensiyaların artımından söhbət getdi. Amma iki sahəyə toxunmadı İlham Əliyev. Veteranların o 80 manatını artırmadı, o simvolik pulu və Qarabağ məcburi köçkünlərin ümumiləşdirilmiş adı çörək pulu kimi təqdim olunan bütün o demək kommunal xərclərə və s. görə verilən 60 manatı da indeksləşdirmədi. O da yerində qaldı. İndi bunların hamısının etirazıdır bu, əziz həmvətənlər. Təkcə bu uğursuz abidə məsələsi deyil. Bunun altında Azərbaycan cəmiyyətinin yığılıb qalmış etirazları var. Nəyə etirazdır bu? Bir, Azərbaycan əskərinin, zabitinin haqqına girməyib. Azərbaycan əskəri ki, həmin o veteranlar ki, canını qoyublar bu yolda, onların başını 80 manatla aldatmayın. Onlara normal müavinət verin. O qazilər ki, sağlamlıqlarını, qolunu, qıçını, gözünü veriblər bu yolda. Onları 300-400 manatla aldatmayın. O cümlədən şəhid ailələrinə. Onlara düz əməlli müavinət verin. Nəyə görə onlar, nəinki Ukrayna ilə, hətta bizim torpaqlarımızı işğal eləmiş və İlham Əliyevin hər zaman bizə acından ölən kimi təqdim elədiyi Ermənistandakı hərbçilərin ailələri qədər nəyə görə müavinət almasınlar? Buna etirazdır bu. Ona etirazdır ki, Azərbaycan əskərinin, zabitinin qanı, canı bahasına azad edilmiş torpaqlardan əl çəkin. İndiyə qədər yedikləriniz bəs olmadı mı? Hansı offshore zonanı araşdırırlar, oradan Azərbaycan hakimiyyətinə bağlı milyardlar çıxır, holdinglər çıxır. Bütün gəlirli sahələrin hamısı əllərində toplanır. Mütləq gərək o qanla suvarılmış Qarabağ torpaqlarından da qazanasınız. Nəhayət, adamlara imkan verin, qayıtsınlar torpaqlarına. Artıq yaşlaşmış adamlar var. O torpaq həsrəti ilə nə qədər insan dünyasını dəyişib. İndi bundan sonra heç olmasa imkan verin, kimlər gəlib indiyə qədər yaşayıblarsa, onlar gedib yaşaya bilsinlər torpaqlarında. Sizin daha da varlanmaq eşqiniz bu insanların yurt həsrətinə səbəb olmamalıdır. Yaxşı, ikinci Qarabağ savaşına qədər başa düşürdük ki, düşmən işğal altındadır. İndi şazad olub, imkan verin adamlar gedib yaşasınlar öz yurt yuvalarında. Siz niyə onların əvəzinə qərar verirsiniz ki, 620 yaşayış məntəqəsi bərpa olunmayacaq? Nəyə görə siz o Qarabağ sakinlərindən, kənd təsərrüfatı ilə, maldarlıqla məşğul olmuş insanlardan şəhərli düzəltmək istəyirsiniz? Yaxşı, binalar tikdiniz, verdiniz 12 sot, 18 sot torpaq da verdiniz, bütün torpaqları da götürdünüz öz agroholdinglərinizə. Bu adamlar necə yaşayacaq orada? Orada yaşamaq mümkün olacaq mı ümumiyyətlə sadə insanlar üçün? Bax, bütün bunların hamısına etirazdır. Və nəhayət, bu hadisə bir məsələnin də altını cızdı. Uzun zaman Azərbaycan hökumətinin məddahları, o intellektual yaltaqlar son vasitə kimi belə bir silahdan istifadə edirlər ki, hansısa bir negativ proses gedəndə yox, İlham Əliyevin bundan xəbəri yoxdur. Yadınızdadır da, əksər məsələlərlə bağlı. Məsələn, elə hökumətin özünün o 5-ci kolonu ən müxtəlif yerlərdə Əmək və Sosial Təminat Naziri Sahil Babayevdən bir monstr düzəldiblər ki, bəs bütün əlilləri, pensiyonerləri pensiyadan məhrub eləyən budur. Yaxşı, əgər Sahil Babayev öz başına əlillərdən, pensiyonerlərdən bir neçə ilin ərzində 1 milyard manat pul kəsibsə, bu qədər də pul. Baxın, yüz minlərlə əlil pensiyoner pensiyadan və müavinətdən məhrum edilib və bu söhbət milyarddan gedir. İlham Əliyev xəbər tutmuyub, amma bir neçə saat sosial şəbəkələrdə o dəmir yumruq abidəsi lağa qoyuldu, dərhal xəbərdə tutu tədbirini də gördü. Necə olur bu? Necə olur ki bu? Yüz minlərlə insanın pensiyasından məhrum edilməsinə görə o tüskürür insanlar neçə ildir bunu aparırlar? İlham Əliyevin xəbəri olmuyor. Amma
həmin o lağlağdan bir neçə saatda xəbər tutdu və dərhal da söşdürdü. Başa düşdü ki, həqiqətən də belə bir kampaniya var. Necə olur bu? Necə olur ki, bu illərlə biz kampaniya aparırıq ki, bu ölkənin uşaqlarına uşaq pulu verin. Çıxır hansısa bir məddah, deyir ki, xalqın belə bir istəyi olmağından İlham Əliyevin xəbəri yoxdur. Necə xəbəri yoxdur? Bəs nə yaxşı? Balaca bir sosial şəbəkələrdəki lağlağı kampaniyasından xəbər tutdu, amma bu ölkənin 2,6 milyon uşağının uşaq pulsuz böyüməsindən xəbəri yoxdur. Elə mən çıxışlarımda neçə dəfə sitat gətirmişəm ki, bir ananın məni çox təsirləndirilmiş sözündən sitat gətirmişəm ki, mənim övladım bircə dəfə həyatında təzə paltar giydi, o da əsgər paltarı idi. Nəyə görə xəbəri yoxdur? Nəyə görə o düşünmür bu barədə ki, onun bu Azərbaycanın 100 milyardlarına sərancam verən dövlət başçısının siyasəti gətirib çıxardıb ki, bugün o torpaqlardan ötün canından keçən bizim əsgərimiz ilk və son dəfə təzə paltar, əsgər paltarı kimi geyinir. Bu cür yoxsulluq şəraitində böyüyürlər uşaqlar. Bundan niyə görə xəbər tutmur İlham Əliyev? Baxın, bu ölkənin 3 milyon nəfərdən artıq əmək qabiliyyətli insanının daimi qazancı yoxdur. 3 milyon nəfərdən artıq. Elə təkcə mən bu barədə onlarla çıxış eləmişəm. Mən dəqiq bilirəm ki, mənim çıxışlarım izlənilir, hesabatları aparılır. Nəyə görə o 3 milyonun anından artıq işsiz adam haqqında bir tədbir görülmür? Nəyə görə ölkədə işsizliklə bağlı tədbir görülmür? Xəbər tutmur İlham Əliyev. Bəs yaxşı, dönə-dönə deyirik ki, işsizləri buraxdıq taleyin ümidinə. Bu işləyən 1,7 milyon Azərbaycanlının düz yarısının aylıq əmək haqqı 425 manatdan aşağıdır. 425 manatdan aşağıdır. 750 min nəfər işləyən insanın İlham Əliyevin bunlardan xəbəri olmur. Yəqin ki, sərf eləmir də xəbəri olmaq. Amma ona sərf eləyəndə dərhal xəbər tutdu və tədbirin gördü. Yəni, bunu demək istəyirəm ki, əzizən vətənlər. Bu məsələdə hökumət özünü bir daha dolaşdırdı. Bir daha özünü ifşa elədi. O argumentdə sıradan çıxdı. Bundan sonra hansısa qlobal sosial şəbəkələrdə mütəmadi müzakirə olunan sosial məsələ ilə bağlı, haqsızlıqla bağlı, məsələn o məhkəmələrdəki haqsızlıqla bağlı, o polis zorakılığı ilə bağlı, o məmur özbaşınalığı ilə bağlı, o nəhəng korrupsiya əməlləri ilə bağlı kim qarşısına çıxıb İlham Əliyev nə eləsin, onun xəbəri yoxdur, o təkdir, ətrafındakı məmurlar eləyir desə, deyin ki, yalan deyirsən. Hökumətə yaltaqlıq edirsən, məddahlıq edirsən. Necə olur ki, bir divara vurulmuş o uğursuz yumruq abidəsinə sosial şəbəkələrin gülməsini, ironiya eləməsini, sarkazmla yanaşmasını anındaca xəbər tutub onun tədbirini görə bilir. Amma bu qədər gəncin, uşağın, yaşlının problemlərinə görməməzliyə vurur. Bu ölkədə neçə illərdə danışılır ki, ən çox yaşlı insanların, uşaqların ehtiyacı var dərmanlara və bu ölkədə dərmanlar bütün o xarici ölkələrdən, istehsal edilən ölkələrdən 5-7 dəfə baha satılır. Hətta bunu hökumətə yaxın deputatlar da dedilər. Niyə xəbər tutmur İlham Əliyev? Heç olmasa bax buna bir tədbir görsün də. Əgər maddi maraqları yoxdursa, əgər doğrudan da bu ölkəyə şirkət kimi baxmırlarsa, o zaman heç olmasa bu məsələnin tədbirini görsün. O cümlədən bütün gün ərzində danışdığımız vergilərlə bağlı, büdcə dağıntıları ilə bağlı, bütün sosial haqsızlıqlarla bağlı hər şeydən xəbər var, əziz vətənlər. Sadəcə olaraq, hələ ki, Azərbaycan xalqının hakimiyyətin mənbəyi olmadığını bilir. Hələ ki, bizim öz hüquqlarımızdan istifadə eləməyə hazır olmadığımızı bilir. Ona görə də hələ ki, Azərbaycan xalqını hesablaşacaq qüvvə saymır. Məhz şəxsən İlham Əliyev saymır, Azərbaycan xalqını hesablaşacaq qüvvə saymır. Hesab edir ki, Azərbaycan xalqının başqa nə çarəsi var ki? Tabi olmalıdır, nə qədər müavinət verirəm, şükür eləsinlər. Nə qədər maaş verirəm, şükür eləsinlər. Böyük bir iş adamı və Azərbaycan da onun təsərrüfatı belə təsəvvür eləyir. Və bunun əksini ona sübut eləmək üçün biz heç nə eləmirik faktiki. Biz Azərbaycanlılar, biz vətəndaşıq, təbə deyilik. Biz nəinki hüquqlarımızı bilirik, biz mülkiyyətimizə də sahib olmaq uğrunda mübarizəyə hazır mesajını verə bilmirik. Ona görə də hökumət bizim problemlərimizi görmür, özünün maraqlarına toxunan bir məsələ olanda dərhal xəbər tutub tədbirini görür və bununla da Azərbaycan xalqına saymamazlığını hər fürsətdə ifadə edir. Bəs bu nə vaxta qədər davam edəcək? Biz toparlanıb
özümüzü vətəndaş sayana qədər, biz öz haqq və hüquqlarımıza sahib olana qədər, biz sağa, sola, şimala, cənuba, qərbə, şərqə baxmadan biz bu ölkənin vətəndaşlarıyıq, biz bu ölkənin sahibiyik, mülkiyyətimizə də, hüquqlarımıza da sahib olacağıq sözünü qətiyyətlə deyənə qədər.